Inglisində gələcək üçün dəqiq planlaşdırdığımız hərəkətlərdə biz indiki davamlı zamanı istifadə edə bilərik. Present continuous. Yəni bu zaman həm hazırda baş verən hərəkətlərdə istifadə olunur, həm də gələcək üçün dəqiq planlaşdırdığımız hərəkətlərdə istifadə etmək olur. Məsələn şəkillərdə birinci şəkildə They are playing tennis now. Onlar indi tenis oynayırlar. Bir də she is playing tennis tomorrow. O sabah tenis oynayacaq. Burada o sabah tenis oynayacağını əvvəlcədən planlaşdırıb dəqiq məlumdur. Hal-hazırda baş verən hərəkətlərdə, məsələn, where are George and Sue? They are playing tennis in the park. George və Sue hardadır? Onlar parkda tenis oynayırlar. Please be quiet. I'm working. Zəhmət olmasa sakit olun, mən işləyirəm. Gələcək üçün istifadə edəndə isə belə olur. Charles is playing tennis tomorrow. Uh, sabah Karl tennis oynayacaq. Dəqiqdir, planlaşdırıb əvvəlcədən. I'm not working next week. Mən nöbətə həftə işləməyəcəm. Dəqiqdir ki, işləməyəcəm. I'm do something tomorrow, I have arranged to do something, I have planned to do something. E, sabah nə edəcəm o deməkdir ki, indiki zamanda istifadə edəndə mən onu artıq planlaşmışam, nəsə etməyi planlaşmışam, nəsə etmək planım var. Alice is going to the dentist on Friday. Cümə günü ə Alis diş həkiminə gedəcək. Yəni o artıq ə, diş həkimindən saat neçədə görüşəcək, o görüşü təyin edib. They are going to a concert tomorrow evening. Onlar sabah axşam konsertə gedəcəklər. Dəqiqdir, çünki planlaşdırıblar saat neçədə gedəcəklər, bilirlər, biletləri var konsert üçün. Are you meeting Bill this evening? Sən bu axşam Bill ilə görüşəcəksənmi? Yəni dəqiq planlamısanmı Bill ilə görüşməyi? So, what are you doing at the weekend? Həftə sonu nə edəcəksən? Yəni həftə sonu planın nədir? Nə etmək istəyirsən? Nə etmək fikrindəsən? I'm not going out tonight. I'm staying at home. Bu gecə mən çölə çıxmayacam, evdə qalacam. Dəqiqdir hər ikisi. Və yaxud da ki uh, I'm going to do something. Ki, I'm going to stay at home. Evdə qalmaq fikrim var, nəsə etmək fikrim var. Bu kimdə dəyə bilərik. Present simple-də də bunlara istifadə etməyin, əgər ə, dəqiq planlamasını sizə təşkil eləmişsinizsə nə isə. I'm going out this evening. Bu axşam mən çölə çıxmayacam. Burada məhz biz bu axşamdan söhbət etdiyimiz üçün present continuous-a deyəcəyik. Mədl axşamlar, əgər nəzərdə tutursamsa, məsələn, tutaq ki, mən deyirəm ki, mən axşamlar çölə çıxıram. I go out in the evenings. Axşamlar Burda ümumiyyətlə axşamlardan söhbətə, yəni hər axşam çölə çıxıram. Bunu present simple-ı deyə bilərəm. Amma mən məs bu axşamdan, tayıxdakı sabah axşamdan söhbət edirəmsə, o zaman present continuous istifadə edirəm, çünki planlamışam. Are you going out tonight? Sən bu gecə çölə çıxacaqsanmı? Anna isn't coming to the party next week. Anna növbəti həftəki şənliyə gəlməyəcək. Məs növbəti həftəki şənlikdən söhbət gedir, ona görə də davamlı zamanda deyəcəyik ə cədvəl əsasında, proqram əsasında olan hərəkətlərdə isə biz davamlı zamanı, nə də ki future simple, yəni gələcək sadə zamanı istifadə etmirik. Məsələn, tak biz konsertə gedəcəyik və konsert də 8-in yarısında başlayacaq. Əgər biz desək belə bizim dilimizdə düzdür başlayacaq deyirik, amma ingilis dilində bu həmişə present simple-da istifadə olunur. Çünki yəni konsertin başlama müddəti əvvəlcədən təyin olunub, onu biz təyin etməmişik. Biz getsək də, getməsəydik konsert başlayacaq. Bu bir grafik şəklində baş verən bir şeydir. The concert that is at 7:30. 7:30-da başlayır ə məsələn deyək 30-a hələ tutaq ki 2 saat var və ya tutaq ki 5 saat var, hələ başlayacaq tutaq ki yenə də biz onu present simple-də istifadə edirik. Məsələn tutaq ki deyirəm ki Uh, avtobus 10 dəqiqəyə yola düşəcək. Yəni o 10 dəqiqəyə yola düşə. Biz dilimizdə düzdür. Bunu aca-qəca şəklisindən veririk və yaxdakı 10 dəqiqəyə yola düşür kimi nə deyirik. Amma gəlsin də bunu həmişə biz present simple-da veririk. Çünki yəni bir avtobus bu gün saat 7-də yola düşübsə, sabah da saat 7-də yola düşəcək. Ondan sonrakı günlərdə yəni onun qrafik hərəkət cədvəli həmişə eyni formada olaraq qalır. Və yaxdakı yəni bizim tərəfimizdən təyin olunmur. Uh, what time does the train leave? Qatar saat neçədə? Uh, you Buradakı fərqlərə diyr baxın. Məsələn deyir ki, bu axşam konsertə gedirəm. I am going to a concert this evening. Bir də var deyir ki, konsert 7.30-da başlayır. Bu axşam konsertə gedirəm bunu çünki mən özüm təyin etmişəm, amma konsertin başlamaqı isə bu əvvəlcədən təyin olunmuş qrafik şəklində olan bir hərəkətdir. Yəni I am going burada göstərir ki, adətən insanlar üçün olur, daimicə zaman. Əşyalar üçün olan, qrafik proqram üçün olan isə present Yani indiki sade zamanda olur.